Salam hörmətli FS izləyiciləri, hər birinizə xoş gəltdik. Mən FS tədris mərkəzinin quru klub müəllimi Mirsalov Mirhəmd. Bu günkü videomuzda Telegram kanalımızda sizinlə paylaşdığımız sınağın testlərinə izah verirəm. Başlayırıq birinci sualımızdan. Mədlimlər günü şagirdlər maraqlı bir hədiyyə hazırlayıb müəllimlərə təqdim etdilər. Bu şagirdlərdə psixomotor taksonomiyanın hansı mərhələsi mövcuddur? Hörmətli dərslər, bu sualda bir çox müdaviimlər çətinlik çəkirlər, 2 variant arasında qalırlar. Yəni biz 100% bilirik ki, burada imitasiya mərhələsi yoxdur. D bəndini çıxa bilərik. Çünki kimisə təqlid etmir, kiməsə baxıb təkrarlamır. Eləcə də manipulyasiya mərhələsi də yoxdur. Çünki manipulyasiyada təlimatlara uyğun davranmaqdır. Daha sonra təbirləşmə mərhələsi də yoxdur. Çünki biz demişik, təbirləşmə mərhələsi olarsa, burada şirdilmə bir məqam olar. Artıq bu bacarıq mürəkkəbləşib, onun üçün adi bir şeyə çevrilib ki, təbii idi onun üçün təbiiləşim. Yəni çox yaxşı şəkildə yerinə yetirir. Qalırıq 2 variant arasında: dəqiqlik mərhəsi, bir də artikulyasiya mərhəsi. Bildiyimiz kimi, dəqiqlik mərhəsində də bizə dəqiq göstərilir ki, şagird artıq sərbəst bacarır bunu, tək başına edə bilər, lakin tam yaxşı bacarmır. Bunu məşq edir, bunu təkrarlayır ki, yaxşı vəziyyətə gətirsin. Belə bir hal da yoxdur bizim situasiyamızda. Ona görə cavabı E bəndi götürməliyik. Şagirdlər bir yerdən maraqlı bir hədiyyə hazırlayıb çıxardılar ortalığa. Yəni burada dəqiqlik mərhələsinə aid bir şey yoxdur. Dəqiqlik mərhələsi bir də təkrarlayiram ki, təkrarlamaqla, məşq etməklə olan bir şeydir və burada bir məqam da var ki, məhdud təcrübələr əsasında, məsələn, yalnız öz bildiyinə görə, bildiyi resept əsasında nəsə eləyirsə, bəli, dəqiqlik olardı. Burda bizə belə bir situasiya verilmir. Şagirdlər yalnız hədiyyə hazırlayıb müəllimlərə təqdim ediblər. Olur artikulyasiya mərhələsi. Gəldik növbəti sualımıza. Aşağıdakılardan hansı inkişafa açıq düşüncə tərzinə aid deyil? Bildiyimiz kimi iki cür düşüncə tərzi var: inkişafa açıq və qapalı. Gəlin baxaq, sualımızda açıq düşüncə tərzinə aid olmayanı istəyir. A bəndə tez təslim olmur. Bu doğrudur. İnkişafa açıq olduğu üçün tez təslim olmayacaq. Özü üçün nəticə çıxara bilər. Bəli. Səhv etməkdən qorxmur, buna normal baxır, öyrənmə prosesi kimi baxır və ona verilmiş rəylərə qulaq asır ki, nəticə çıxarsın. Qalır yalnız D bəndi. Mükəmməl olmağa çalışmaq. Bir çox müəllimlərdə, müdavrələrdə sual yarana bilər ki, bəs niyə tez təslim olmursa nəticə çıxara bilirsə, bəs mükəmməl olmağa çalışmaq niyə səhv olsun? Çünki mükəmməl olmaq o deməkdir ki, səhv etməkdən çəkinəcək. İstəyir ki, nəticəsi yaxşı olsun. Ona görə səhv etməkdən qorxacaq, ümumiyyətlə tez təslim olacaq və bu da qapalı düşüncəyə gətirib çıxaran bir şeydir. Cavab oldu D bəndidir. Gəlin 3-cü sualımıza Müəllim dərs zamanı şagirdlərdən müxtəlif peşələri xatırladan hərəkətləri canlandırmalarını istəyir. Bu situasiyada müəllim hansı tədrim modelindən istifadə edir? Müəllimlər, bu sualda da 2 variant arasında qalan müəllimlər çox oldu. Hətta bir çox müəllimlər cavabı oyun əsaslı öyrənməyə götürüblər, amma bu səhvdir. Çünki oyun əsaslı öyrənmədi, bu oyun sözü sizi çaşdırmasın, bu platformalar üzərində olan oyunlardan söhbət gedir, amma Hərəkətlərdən, yəni bu hərəkətləri canlandırmaqdan, rola girməkdən, jestlərdən, mimikalardan istifadə etmək kinestetik təlimə aiddir. Cavab A bəndidir. Gəlirik 4-cü sualımıza. Şagidlərin monitorinq nəticələri digər siniflərdən daha aşağı olduğu üçün müəllim şagidləri səyhd şəkildə danlayır. Bu vəziyyətdə hansı münasibət pozulmuşdur? Cavablarda müxtəlif münasibətlər görürük, valideynlə münasibət, müəllim və cəmiyyət, rəhbərlə münasibət, kollektivlə münasibət. Amma biz görürük ki, burada müəllim şagirdləri sərt şəkildə danlayır. Yəni bu şagirdlər arasında olan bir şeydir. Ona görə cavabı E bəndi götürürük. Təhsil alanla münasibət. Yəni burada valideynləndən, rəhbərdən, kollektivdən söhbət getmir. Gəlirik 5-ci sualımıza. Müəllim şagirdlərə ərizə yazmağı öyrətmək üçün bir neçə nümunə göstərdi. Daha sonra şagirdlərə də yeni ərizə nümunələri yazmağı tapşırır, dedi. Müəllimin istifadə etdiyi üsul hansı nəzəriyyəyə uyğundur? Mənimlə diqqətli olsaq, müəllim burada şagirdlərə kömək edib, bir nümunə göstərib ki, onlar ərizə yazmağı öyrənənsinlər. Daha sonra tapşırığı yerinə yetirsinlər. Bu skafolding adlanır və biz də skafoldinqi hansı nəzəriyyədə öyrənmişik? Əlbəttə ki, Lev Vygotskinin sosial inkişaf nəzəriyyəsində bu sosial bir prosesdir ki, müəllim şagirdlərə kömək edir, skafolding edir. Məsələn, A bəndi çoxnövlü intellekt nəzəriyyəsi intellektin növlərindən danışır. Operant şərtlənmə şagirdlərin davranışından danışır və o davranışları cəzalandırıb yoxsa mükafatlandırmaqdan danışır. Düşüncə tərzi az öncə də dedik, iki cür düşüncə tərzi var ondan bəs olunur və y bəndində zehni inkişafın mərhələləri. Zehni inkişaf mərhələlər şəklində gedir və bu mərhələlərin özəllikləri bu nəzəriyyədə qeyd olunur. Yəni bizə lazım olan gördüyünüz kimi yalnız b variantıdır. Sosial inkişaf nəzəriyyəsi. Geldik 6-cı sualımıza. Müəllim dərs zamanı şagirdlərin yeni mövzu haqqında biliklərini yoxlamaq istəyir. Bunu reallaşdırmaq üçün müəllim hansı iş üsulundan istifadə edə bilər? Mən də yeni mövzu haqqında biliklərini yoxlamaq üçün kiçik bir diaqnostik qiymətləndirmə aparmaq lazımdır. Yəni elə etmək lazımdır ki, şagidlərin biliyini yoxlayaq, onların fikirlərini yoxlayaq. Debat məsələn bunun üçün deyil, sinektika müzakirə usuludur. Debat da həmçinin daha sonra 4 in 1 xh usulu məlumat toplamaq üçündür. 3n qızıl dairə üsulu da düşüncə texnikasıdır. Qalır E bəndi. E bəndinə də baxsaq, beyin həmləsi, bəli, bizə lazım olan üsul budur. Yəni müəllim beyin həmləsi etməklə və yaxud əqli hücum etməklə şagirdlərin düşüncəsini öyrənir. Bu halda biliklərini yoxlamış olur. Bu üsullar, bəli, yerinə yetirmək olar. Gəldik 7-ci sualımıza. Qoy hər kəs mənim necə bilikli şagird olduğumu görsün. Bu düşüncə ilə tapşırığı yaza bilməyən yoldaşına kömək edən şagird mənəvi inkişafın hansı mərhələsindədir? Məyllər, burada şagirdin öz yoldaşına kömək etməsi sizləri çaşdırmasın. Bütün mərhələlərdə edə bilər bunu. Biz əsas şagirdin məqsədinə baxırıq. Məsələn, şəxsi marağını gücləsəydi, bu individualizm olardı. C bəndində olardı. Daha sonra heç bir şey düşünmədən, ancaq xeyirxah hisslərlə bunu etsəydi, bəli, biz bunu universal etik prinsiplərdə götürə bilərdik. Amma burada şagirdin məqsədi nədir, diqqətlə baxın? Hər kəs mənim necə bilikli şagird olduğumu görsün. Yəni özünü cəmiyyət tərəfinə qəbul etməyə çalışır. Bu adlanır qəbul olunma. Yəni insanların fikrinə görə nə isə edirsə, bu olacaq qəbul olunma mərhələsi. Gəldik 8-ci sualımıza. Şagirdin uğurları qeyd edilir, rəy verilir və səhvləri düzəltmək üçün yol göstərilir. Verilmiş nümunələr pedaqoji prosesin hansı tərəfinə aiddir? Məndə uğurları qeyd etmək stimullaşdırma deməkdir. Rəy verməlik burada söhbət düzgün rəydən gedir. Şagirdin gördüyü düzgün işə ona çatdırırıq. Səhvləri də nədirsə, onu düzəltmək üçün şagirdə istiqamət verilir. Bütün bu məlumatlar aiddir fəaliyyətin stimullaşdırılması prinsipinə. Amma qalan hər bir prinsip ayrıca şeydən bəhs edir. Dəstəyləyici mühitin yaradılması şagirdləri fiziki və psixoloji cəhətdən qorumaqdır. B bəndi şəxsiyyət yönümlü şagirdləri şəxsiyyət kimi yetişdirməkdir. Onlarda milli və bəşəri dəyərlər aşılamaqdır. Şagird yönümlü, şagirdlərin marağı, tələbatı, istedadı üzərində qurulur. Pedaqoji prosesin tamlığı, təhsilin, yəni tərnimin öyrədici, inkişaf etdirici və tərbiyə edici olmasıdır, tamlığıdır, yəni tam olması. Yalnız E bəndi bizim cavabımıza uyğun gəlir. Gəldik 9-cu sualımıza. Şagird təhlükəsizlik qaydalarını yerinə yetirməklə laboratoriyadan düzgün şəkildə istifadə edir. Şagid biliyin və təfəkkürün hansı növünə, idrak taksonomiyasının hansı mərhələsinə uyğun daxilənir? Mənimlə diqqətli olsaq, burada söhbət təhlükəsizlik qaydalarından gedir. Şagid bu qaydaları düzgün yerinə yetirir, deməli hansı biliy var? Prosedural bilik. Yəni bildiyi qaydaları tətbiq edir. Daha sonra burada fiziki bir fəaliyyətdən söhbət gedir. Yəni bu qaydaları yerinə yetirib bir iş görür. Bunun üçün də prosedural bilik olduğuna görə mantiqi təfəkkür lazımdır və yerinə yetirdiyi üçün tətbiq etmək mərhələsi bizim doğru cavabımızdır. Yəni bildiyi qaydaları tətbiq edir. Düzgün cavab B bəndidir. Gəldik sonuncu sualımıza. Müəllim sinifdəki əşyaları qıran şagirdə dərsdən sonra qalaraq onları təmir etməyi tapşırır. Bu zaman müəllim operant şərtlənmə nəzəriyyəsinə görə nədən istifadə edir? Mənim də ötən dərslərdə olan videolarımıza baxmısınızsa, artıq bilməyisiniz ki, burada söhbət, yəni bu testi yazmaq üçün bir qaydamız var. Diqqətlə baxaq. Əvvəlcə şagirdin davranışı lazımdır bizə. Şagird nə edib? Sinifdəki əşyaları qırıb. Deməli bu pis davranışdır. Bu davranışa mükafat vermərik. Bunu cəzalandırar müvafiq görə a bəndini çıxaq çünki gücləndirmədir, c bəndini də çıxaq, e bəndini də çıxaq stimullaşdırmadır, yalnız qalsın cəzalandırma. İndi isə görək müəllim nə tapşırıq verib, dərsdən sonra qalıb onları təmir etmək. Müəllim nə isə artırıb bura əlavə edib. Ona görə də olur müsbət cəzalandırma. Cavab b bəndi. Mənimlə bu günlük bu qədər. Əgər siz də bu cür videoların, bu cür sınaqların davamını görmək istəyirsinizsə, bizim Telegram kanalımıza abunə ola bilərsiniz, qoşula bilərsiniz. Telegram kanalımız videonun aşağı hissəsində qeyd olunur və ətraflı məlumatları toplamaq istəyirsinizsə, 055 527 25 99 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Növbəti izahlarda görüşəyəm.